Və necə biliriz, qardaşlar? Mömin heç nəyə baxmadan bu dünyada yaşadığı müddətdə özünü oddan qorumağa çalışmalıdır. Heç nəyə baxmadan ən böyük, birinci işi bu dünyada özünü oddan qorumağa çalışmalıdır. Yəni, nə qədər Allah da vaxt verir, fürsətdir, yaşayırsan, canını almayıb. Bütün bacarınla, bütün səyin ilə cəhdlərək özünü oddan çıxardasın. Əks halda, yəni özü oddan çıxartmayıb, başqasının işinlə maraqlanacaqsansa, yəni özün odda ola-ola, başqasını oddan çıxartmağa çalışacaqsansa, bu artıq hədəfdən yayılmalıdır. Bu artıq hədəfdən yayılmalıdır. Özünü oddan çıxartmaq üçün səbəblər çoxdur. Ən birincisi, insan gərək, mən daima qeyd edirəm, Allahla sadiq olsun ki, qiyamət günü də Allah onunla sadiq olsun. Necə sələflər deyirlər ki, kim Allahla sadiq olarsa, Allah da onunla sadiq olar. Allahla sadiq olmaq hansı məqamlarda çıxır üzə? Allahla sadiq olmaq çıxır insan xəlvətdə, təklikdə olanda. Necə bilirsiniz, insanın var aşkar halı, var xəlvətdə olan halı və aşkar halı əksəriyyətimizdə yaxşıdır. Yəni, aşkar belədir ki, misal üçün, sigari çəkən adam gəlib mənim yanında çəkməyəcək. Yəni, aşkarda cəmatın içərisində çəkməyəcək. Və ya misal üçün, söhüş duyan adam, və ya misal üçün, qıza baxan adam, naməhrəm qadına və ya başqa günahlar edən adam gəlib meçiddə qardaşların yanında etməyəcək. Yəni, aşkarını düzəltmək insan üçün asandır. Lakin görürsən, xəlvətdə çəkiləndə, təklikdə qalanda nə gəldi edir? Yəni, Allahla sadiqliyi qoruyub saxlaya bilmir. Ona görə fikir versəz, yəni, Allah təbarəkə və təalə insanın aşkarına deyil, xəlvətinlə müamilə edəcək. Yəni, Allah sənin niyyətin ilə öləndən sonra müamilə edəcək. Yəni, içində nə varsa, içindəki nədirsə, yəni o qəlbində o saxladığın nədirsə, onunla haqq hesab edəcək səni. Aşkarda olanınla deyil. Əgər aşkarda olanla hesab olunsaydı, onda münafiqləri də vəziyyət yaxşı olardı. Çünki çıxırlar namaza, gəlirdilər, gedirdilər, müsəlmanlarla bir yerdə idi. Bununla belə cəhənnəfi dərk ilə əşbəli minənlar idi. Yəni, cəhənnəmin dibində idilər. Yəni, onları cəhənnəmin dibinə salan, onları o içəridə gizlətdiyi idi. Yəni, çəkilir bir kənara, öz aralarında Allah inkar edirdi. Deyirdi, inanma, yəni xəlvətdə. Gəlirdi cəmatinə, deyirdi ki, Muhammed s.ə.v-ə yaxşı yoxdur. Peyğəmbərdir, Allah rəsuludur, Allah var və s. Amma xəlvətdə çəkiləndə bərbad idi. Ona görə, yəni, insanın var xəlvət halı, var aşkar halı. Mən nəsiyyət edirəm ki, hamımız öz xəlvətimizi düzəldəyik. Öz xəlvət. Yəni, xəlvət deyəndə o mənada anlamayın ki, yəni, məhz tək qalmalısan, otaq, yəni, qaranlıq otaqda tək qalmaq, yox. Yəni, sən artıq buradan çıxırsan, evə gələndə, hətta avtobusdan geçsən, buradan çıxıb avtobusdan evə gedirsənsə, o sənə xəlvətindir. Yəni, səni tanımadığın adamın yanında. Xəlvət o mənada yox ki, sən tək qalmalısan, tək gəzməlisən həyatda, yox. Sən metro ilə gedirsənsə, artıq o həyat, o hal, o an sənə xəlvətindir. Yəni, sən orada günahlar edirsənsə, xəlvətdə günah etmiş kimi sayırsan. Xəlvətdə günah etmiş kimi sayırsan. Allah təbarəkə və təalə bu qəlbi, yəni bu qəlb evini, bu diyarı bizə verir ki, biz onu islahı üçün çalışaq. Görürsən ki, insan o evin islahı üçün çalışır. Ona görə İmam Qəzəli Rahiməhullah bir gözəl sözü var, deyir ki, Adəm övladı çox qəribədir, çox əcaibdir. Yəni, çox qəribə məxluqdir. Və sonra izah edir, niyə qəribədir? Deyir ki, ona görə qəribədir ki, yəni, insanların baxdığı nöqtəni, insanların baxdığı yeri gündə islah edir. Yəni, evdən çıxanda saçını düzüyür, yəni, saçını darıyır, baltarına baxır, yəni, zahiri görkəmini düzəltmədən
çıxmır evdən. Çünki nəyə görə? Çünki insanlar onun sənin üzrə baxır. Heç kimin içində, daxilində gizlətdiyini bilmir. Zahirindən başqa heç yerini görə bilmirsən. Ən başından, üst başından, zahirdən başqa heç yerini görə bilmirsən. Deməli, deyir ki, insan qəribədir ona görə ki, insanların baxdığı yeri düzəldir, çalışır. Yəni, bir nöqsan olanda çıxır bayraq ki, o nöqsanı bərpa eləsin sonra, çünki ayıbdır, deyir. İnsanlar baxıb nə deyərlər? Amma deyir, Allahın baxdığı yeri, yəni qəlbi, görürsən, bərbad olduğu halda da kəsir, vecinə deyir. Yəni, qəlb pis olsa da, qəlb bərbad olsa da, halbuki aləmlərin Rəbbi Allah ora baxır və orayla müamilə edəcək. Hədislərə əsasən özümüzdən deyilmi? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İnna Allah lə yanquru ilə suvarikum və lə ilə əcsədikum. Allah da Allah sizin o surətinizdə, o görkəminizdə, cəsədinizə baxmır. Yəni o mənada ki, kimsə ağırlıqlı, kimsə köklü, kimsə şikəsli, kimsə eybəcər. Yəni buna baxmır, bununla hesab eləməyəcək. وَلَكِ يَنْضُرُ مَا ف۪ي قُلُوبِكُمْ Hara baxıb sizin qəlbinizə. Yəni qəlb gözəl olandan sonra, qəlb səlim olandan sonra artıq sən nicat tapacaqsan, qurtulacaqsan. Ona görə bəxt o insandır ki, qəlb evi bərbad olduğu halda zahiri görkəmini düzəldib gəzir həyətdə. Amma qəlbi görürsən pis gündədir. Yəni pis gündə o mənadır ki, yəni, qəlbdə həsəd də var. Qəlbdə nəmanlıq da var, qeybət də var, yeri gələndə, yəni kişi şirk deyilir və bütün fəvahiş hansı yığılışır qəlbə. Və o qəlb ki, yəni qəlbin yəni qüvvətini, yəni qəlbin oyaq olmasını bilmək asandır. Yəni sən rahat bilə bilərsən ki, sənin qəlbin haradadır. Rahat ölçü var ki, sən bilə bilərsən ki, onda qəlbin haradadır. Baxırsan, deyir Allah da Allah. İnnəməl müminunəl-ləzinə izə zükirəllah vəcilət qlubu. Yəni, qəlbi deyir Allah da Allah. Möminlər o kəsdərdir ki, yəni sən də möminsən, əgər özünü mömin deyirsənsə, baxırsan, Allahın bu ayəsindən özünün harada olmasını bilmək üçün, təyin etmək üçün. Yəni, indi misal ki, bəzi qardaşlar deyir ki, belə bir cihaz olardı, o cihazla ölçərdi imanımızın miqdarını, yəni Allah yanında hardır. Əslində belə bir cihaz mövcuddur, nə mənada? O mənada ki, yəni qəlbin imanının miqdarını bilmək istəyirsənsə, rahat ayələrlə tutuşdurursan. Allah da barədə və qədə deyir ki, möminlər o kəsdərdir ki, İdə zikir Allah, Allah zikir olanda vəcirət, qulubun, qəlbləri titriyir. Yəni sən də Allah da Allah zikir olur, qəlbin titrəmirsə, artıq sən möminlikdən bir növ danışmırsan. Və ilə tuniyyət əleyhim əyətum və sonra deyir ki, Allahın ayələri ona oxunanda niyə? İmanları artar. Və əgər sənin ayələr eşidəndə imanın artmırsa, deməli sənin imanın zəifdir. Yəni sənin əgər bu iman ayələr Allahı zikir etmək tərpətmirsə səni, nəsə eləmirsə sənə, artıq sənin imanın zəifdir. Və ya misal üçün, necə alimlər deyir ki, o qəlb evinin oyaq olmasını, o gücünü, yəni qəlbin səlim olmasını bilmək istəyirsənsə, baxırsan, deyir, görürsən ki, sübh namazında, işə namazında haradasan. Əgər evdəsənsə, deməli, o qəlb çox zəif olduğu üçün o qəlb səni təhv edə bilmir. Yəni, təhv edib səni sübh namazınla, işə namazına gətirə bilmir. Çünki sübh namazınla, işə namazına yaxın qalmaq və ya gəlməmək, hətta vallahi bəzi alimlər deyib, evdə qılsan da sayılmır. Nə sayılmır? O mənada ki, münafiqlikdən əmin ola bilmirsən, hətta evdə qılsan da. Yəni, sübh namazını qalxıb, vaxtında qıldın evdə və işə namazı vaxtında qıldın evdə namaz sayıldı. 5 vaxt namaz üzərindən qalxdı. Lakin hədisə girə bilmirsən. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, münafiqlərə ən ağır gələn namaz bu iki namaz idi. Əgər bilsəydilər, nə var? İməkləyərdilər və sən də o münafiqlikdən əmin ola bilmirsən, hətta evdə qılsan da. Ona görə ağır hansı səsidir? Ağır durub gəlmək səsidir. Durub cəmaət namazında iştirak etmək səsidir. Vaxtında qılmaq deyil. Durub gəlmək. Ona görə alimlər buyurlar ki, bax öz nəfsinə gör, haradasan? Sübh namazında və işə namazında. Alimlər Sufyan Əs-Səvri Rahimallah deyir ki, insan bilmək istəsə ki,
hansı əməl daha böyük savabdır, onu edin. Baxırsan, görürsən ki, hansı sənin qəlbinə daha çox çəkin, ağırlıq verir. Fikir dedim, o qiyam-ül-leyl. Əs-salətu qiyam-əl-leyl. Qiyam-ül-leyl namazı, gecə namazı nəfsə əl arayır. Kim istəyir, misalsın, yuxunun şirin vaxtı oyansın, namaz qılsın. Heç bir nəfs istədir. Lakin qılan adam ən böyük savaba nail olur. Çünki onda nələr var? Qiyam-ül-leyl. Ona görə mən nəsə edirəm ki, kim öz qəlbini ölçmək istəyirsə ki, haradadır, baxsın əs-salavət əl-xamsın, 5 vaxt namazın, namazda haradadır. Əgər evdə və ya başqa yerlərdə, yəni çöllərdə namaz olub, cəmaata gəlmirsə, öz nəfsini iqham eləsin. Səid ibn Musa İbrahimullah böyük tabirlərdən idi, deyir ki, vallahi özü haqqında deyir, 20 ildir namazda bir qardaşımın belini görmürəm. Yəni, birinci səhvdə deyalı, heç kimin belini görmürdü. 20 ildir, Allah bizi bağışlasın, yarın. 20 ildir, Səid Musayib bir namazın, bir qardaşın belinə baxmıyor. Deyir, mən heç vaxtı görməmişəm, 20 ildir, qardaşın belini. Onu görə, yəni, onlar mahiyyəti, bu dərc edirlər ki, yəni, subhanallah, Allah, onlar 40 yaşını öpəndə, yəni, bizdə qabaqçılar, 40 yaşı öpəndə ibadəti artırırlar ki, artıq üzü o tərəfədir. Yəni, gedirsə, üzü o tərəfə əcəl yaxınlaşır. Biz, misal, 40 yaşı öpəndə ən pis halımız, ən pis yaşayışımız üzə çıxır. Yəni, insan görürsən ki, 40 yaşından sonra fitnələr eləyir, oyunlardan çıxır və s. Bizdən əvvəlcə, 40 yaşı çatanda artıq otururdu özünlə, ibadət edirdi, məşğul olurdu özünlə. Və əmsalsın fitnələr vaxtı. Görürsən, fitnələr vaxtında nəyə görə deyil Peygamber s.ə.v. çəkil evə, yəni özünlə məşğul ol, oturan, ayaq üstü olanlar əfsəldir. Evə çəkil deyəndə Peygamber s.ə.v. demir, evə çəkil, otur evdə və iqra və kompüter olan əvəyə keçir üzərlərə vaxt, otur evdə, yox. Yəni, fitnə vaxtı çəkilmək evə, yəni fitnə vaxtı ibadətə çəkilirdilər sələflər. Yəni, çəkilirdilər, deyil, artıq fitnəni qoyub görsənməyim, çəkilirdilər, ne edirdi? Gedirdilər elə bir yerə ki, Allahın kitabı yox, gedirdilər əzbərəməyə. Və əmsalcın evə elə bir yerə gedirdilər ki, orada tanımırlar, orada daha çox ibadət edirdilər. Yəni, fitnə vaxtı da nedirsən çəkilirsən? Fitnə vaxtı ibadət daha çox artmalıdır. Yəni, daha çox ibadət var. Biz heç əmin əmanlıqda ibadət etməyən adam fitnə vaxtı ibadəti çox artarmı? Xeyr. Ona görə fitnə vaxtı olanda çəkilirsən kənara daha çox zikr edirsən Allahı, Allaha daha çox ibadət edirsən, Allahın kitabını daha çox oxuyursan. Bax, bu indi ən təhlükəli məsələ Allahın kitabının oxunmamasıdır. Görürsən, insan, mömin, abid deyir ki, mən Allahı sevirəm və lakin soruşanda ki, onun kitabını haç oxumsam, yanına gəlmir. Və ya ümumiyyətlə deyir ki, vallahi, mən oxuya bilmirəm, hərflər bilmirəm. Yəni, bu düz gəlmir. Yəni, necə insan Allahı sevə bilər ki, onun kəlamını sevməsin? Və necə onun kəlamını sevə bilər ki, oxuya bilməsin? Belə şey olmur. Ona görə insan rahatlıq tapmalıdır Allahın kəlamını. Allahın kəlamını oxuyub qəlbinə rahatlıq gəlməlidir. Başqa şeylə yox, zikr eləməklə. Allahın kitabını çox oxumalısan ki, yəni qəlbləri onu kimi çevirən, onu kimi dəyişən bir şey yoxdur. Ona görə yəni insan dəyərləndirməlidir Allahı, özü ilə məşğul olmalıdır, ibadəti möhkəmlətməlidir, heç kimə baxma. Kim neyin deyir, sən deyir, heç kim heç kimə baxmasın. Filan kəs, bir qardaş deyir, namazdan sonra yaxınlaşıb, deyir, yərəşəl qardaşıqır, böyük problemdəyəm, yəni dərd içindəyəm, narahat edirəm. Namazlarımı qılmağa imkan vermir bu problem. Subhanallah, mən fikirləşirəm, nə deyəcəyini? Yəni, dedim, qardaş, buyur, buyur, nə problem, nə olur? Deyir ki, filan tələbənin arasında gələn söhbətlər mənim ibadətimə təsir edir. Narahatam, açam barışaz Allah. Gəlsin, insanın dərdinə bax sən. İnsanın himməsini Allah. Yəni, filan tələbə ölsə, artıq bu namaz qılmayacaq, belə çıxır. Yəni, biz kiməsə görə yox, biz insan qıraq şeylərlə məşğul olmalı. Baxırsan ki, bərbaddır halı. Baxırsan ki, Quran oxuya bilmir. Baxırsan ki, heç saxla saxlanır, Allahın əmrini yerinə yetirmir. Yaxınlarda, rayonların birində, məsciddə namazdayıq. Deyirlər, yəni bunu İbrət üçün danışıram, deyir, məsciddə bir imam var. O imam diyanında
yəni imamlıq edəndə qardaşların əksəriyyəti çıxır imam, yəni namazın arxasından. Soruşdum ki, nəyə görə deyib ki, bir-iki küfürləri var, ona görə biz yandır arxasında. Təsəvvür edin, iqamədir, cəmaat gəlməlidir namaza, iqamın hamısı çıxır. Yəni o yanında hamı çıxır arxaya. Onlar, baxırsan belə, 90% arxa saxlanır. 90%-ında ispar yoxdur. Onlar çıxırlar. Yəni, kişinin, dininin qeyrəti oyanır. Birdən namazın qəbul olmaz. Elə azıb denən ki, birdən çatına saxlamadığına görə, o da düşərində. Narahat olur. Deməli, şeytanın təlbisi, yəni mən özüm saxdım ki, yəni şeytan insana necə təlbislər edir? Necə ola bilər ki, sən Ramazan orucunu saxlamırsan, Ramazan çıxan kimi 1-4 oruclarını tutursan. Sayılmır. Yəni, sən misal üçün haram edə-edə məcrubu tərk edirsən. Nəyə görə məcrubu tərk edirsən ki, sən onu da haram edirsən? Yəni, sən əgər insan deyir ki, qorxuram birdən namazın qəbul olun, sənə elə gəlir ki, sən qorxursan birdən namazın qəbul olun. Belə qorxan adamsansa, elə Allahın əmrini tərk elədiyinə görə qorx, narahat ol, gecə qazaqla və isbalıbı, şalvarıb gödər. Əgər belə qorxansın, ona görə şeytan, İnsanın din qeyrətini yalandan görsədərək aldadır onu. Ona görə alimə deyir ki, özünü din qeyrətlisi kimi hər görsədənlərə aldatma. Hər görsədənlərə aldatma. İnni əxafu ən yubəddilə dinəkum. Firon idi ki, ən zalim insan idi. Musa əleyhissalama deyirdi ki, və inni əxafu ən yubəddilə dinəkum. Mən qorxuram ki, Firon qorxurdu. Mərat olun. Aldadı. Heç mərat olunmurdu. Din qeyrətini görsətmək istəyirdi. Deyir ki, mən qorxuram ki, Musa sizin dininizi dəyişdin. O, ən yud hirafir ardı fəsək və ya yer üzündə bir nəfəsə fəsad olar. Yəni, Firon narahat olur ki, yer üzündə fəsad olar. Narahat olmuyor. Belə görsətmək özünü. Ona görə və ya Zülhüveysana, gələ Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iqdil narahat olur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem birə gəlməti birinə az verər, birinə çox verər. Din qeyrətini göstərir. Ona görə alimə deyilər ki, hər belə qeyrətli görsədənə özünü aldanma. O qədər belə qeyrətli görsədənlər var ki, şeytanın təlbisin. Həqiqi din qeyrətini çəkən adam əvamil, Allahın əmrlərini icra edib qadamlarına çəkinər. Başqa şey yoxdur. Sənin din qeyrətinin miqdarı, ona görə Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, ətəəcəbuna qeyrətəs-səət. Siz Səadın qeyrətinə mi təəccüblənirsiniz? Mən ondan daha qeyrətliyəm. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox əmrləri edib və ən bütün qadranlarda çəkilən insan idi. Yəni, sənin qeyrəti, yəni, insanın var öz insan kimi qeyrəti, vicdanı, var din qeyrəti. Din qeyrətli özünü göstərmək istəsən, əmrləri etmirsən, qadranlarda çəkilmirsən, özünü qeyrətli göstərməyə çalışma. Əhəm bu şey, yəni, ən mühüm şey odur ki, İnsan Allahın əmrlərini edib qadranlarından çəkilsin, özünü başqa cür göstərməsin. Görürsə, qardaş oturub məclisdir, dəfələrə şahid olmuşsan şeytanın təlbisinə. Görürsə, məşhur, yəni tanımış qardaş, sizə edir çəkir, yer yerində söhüşdə söhür, yalanırlar, namaz saxlanırlar, ismal yoxdur. Stol məclisində oturan da qardaşlardan özünü qeyrətli göstərmək üçün deyir ki, əl bismillər nəcəsidir, subhanallah. Sən üç soruşursan ki, yiyə içində sən onsa haram içindəsən. 50-dən haram ayı 51 olsun da, misal üçün, bu belə. Narahat olur. Yəni, insan, yəni şeytan insanların yanında, yəni abidlərin yanında sənə vəsvəsələr daha çox edir ki, görsək özür, yəni hətta buna riayət edirsən. Hətta bismillər, birdən bəhlimə haram gedər. Hətta buna riayət edirsən. Belə riayət edirsən, ondan da əvsəlləri var. Onlara riayət edər, Allahı özünü görsətdi qeyrətlisən. Yəni, insanları insanlara görsətməyə heç bir lüzum yoxdur. Çox da başıza alınmıyam, yəni uzatdım. Allah təbarəkə və təala istəyirəm ki, işlənlər sizi faydalı etsin. Yorumdan kifayətlənirəm. Şaman qardaş burada inşallah tanışırlar. Yenə də qardaş üçün Allahdan müvəffəqiyyət istəyirəm. Mənim üçün Allah subhanahu və təala istəyirəm ki, onu və mənim üçün ailəsini və bütün müsəlmanları bu dünyada sağ olun. Allah'a emanet olun.